Nasuhi Bey, Nasuhi Bey, Nasuhi Bey, icazə verin bir şey deyim mən sizə. İndi burada siz deyilsiniz, mənim hörmətim var. Burada Əli Quliyev, buradan da salamlayıram. Yazır ki, Elçivə gedəndə Fərəz Quliyev, Oxtay Qasımov onunla birlikdə olublar. Məlumat yalandır. O birbaşa uçubdu. Özü də əvvəlcə bilib ki, gedin Naxçıvana. Xahiş edirəm, bu sizdəki məlumatı gəlin dəqiqləşdirin. Mənbə sübutu varsa təqdim edin. Müqavilə varsa müqaviləni göstərin. Yoxsa bu şaya yaymaq olur. Əvvəz Elçi Bəyin kələkət getməsi ilə bağlı heç bir mübahisə yoxdur. İlk dəfədir mən sizdən eşidirəm bu məlumatları ki, güya ona deyib ki, Dəmirələ gedəsən, Türkiyə gedəsən, belə şey olmuyor. Mən özüm görüşmüşəm Elçi Bəyinlə, qulaq as, elə deyil axı. Mən Əvvəz Elçi Bəyinlə görüşmüşəm, başqalar görüşüblər. Əvvəz Bəy heç vaxt deməyibdir ki, mən Allahda mindilə samolota, gətlən axı, elə şey olmayıbdır. Onlar o informasiya yanlışdır, onu qoya kənara. Onu sonra araşdırarsınız, dəqiqləşdirərsiniz. Mən bir istəyirəm bir dəqiqə. Amma Əbülfəz Elçi bəyin ora getməsi, Bakını tərk eləməsi. Mən şəxsən bir Azərbaycan vətəndaşı olaraq yanlış hesab eləyirəm. Hesab eləyirəm ki, o vaxtında lazım olan tədbirləri görməli idi. Vəziyyətin gəlirib dördüyünə çıxmasına imkan verməməli idi. Amma Əbülfəz Elçi bəyin mənə şəxsən etirafı bu olubdur ki, dördüyündə mən gördüm ki, artıq 17 gündə gedəndə mən soruşdum, niyə bizi qoyub getdiniz? Aramızda çox belə çobuz söhbətimiz olub bizim kərəkidə. Dedim, mən gördüm ki, artıq hər şey bitib, hər şey uzulub, başqa çıxış yolu yoxdur. Onsuz da mən vəziyyəti dəyişdirə bilməyəcəyəm. Xalqın balasının qanı axtırılacaq boş yerə. Ətrafım da mənə satmışdı. Xalqdan da dəstək ala bilmədim. Dedim, sən xalqa müraciət elədinmi? Dedi, o da bizim yanlışımız oldu ki, biz o vaxtında bazarmadıq təşkil eləməyi. Söhbət nədən gedir? İndi siz deyirsiniz, mənim şəxsə gördüyüm budur ki, dəfələrlə bunu demişəm, əgər başqasının başqa bir informasiyası varsa çıxı deyə bilər. Hakimiyyətdə çevriliş şovusu yaratmaq, hakimiyyətdə Moskvanın adamını, generalını, Heydəriyə gətirmək üçün bu oyun qurulub, Elçibərin ətrafındakı adamlar, Pənah Hüseyin və İstəqəmmər başlılmaqla, artıq bunu Sürəd rəhbə deyibdir. Bunu 10 dəfə təşkilə verəsə deyirik ki, efirə. Sürəd rəhbə deyir ki, mən demişəm, bu laqiyyətdə Moskvan adamlarıdır. Bunlar elə bir əməliyyat aparıblar ki, Əbülfəz Elçi bəy qatırılsın. İndi bax, mən bir fakt deyəcəyəm. Yalan desəm, İsa Qəmbə deyər ki, qurban yalan deyir. Rəhim bəy, məhkəməsi gedəndə İsa gəlin. O müzakirəçi qızğın gedirdi parlamentdə. Asırda kəsirdilər. Mən şəxsən baş nazirin müavinlərdən biri o vaxtı, indi adını deməyəcəm, çünki İlham Əliyev onun anasını ağlayır. Mənə yaxınlaşıb ki, İsa Qəmbərə deyin ki, təzə çıxsın Azərbaycandan, onu həbs eləyəcəklər. Həmin adam sağdır bu dəqiqədə. Səhv eləmirəmsə. O baş nazirin müavinlərdən biri idi. Mən gəlib parlamentin binasında yaxınlaşmışam, demişəm ki, İsa bəy, belə bir informasiya və filan kəs mənə dedi ki, mən bunu sizə çatdırım. İsa bəy dedi ki, mən çıxmaram, qaşmaram. Onlar elə istəyirlər ki, güya bu informasiyanı sənə nədə ondan deyə mənə göndərə bilər ki, mən qaçam. Desinə, bax, günaha var deyə qaçdı. Amma Əbülfəz Elçi bəyin qaçmasına dəstək verən bir nömrəli adam, onu ona hazırlayan, inandıran adam İsa Qəmbərdir. Xeyr ola, adama soruşarlar, özünə rəva bilmədiyini, niyə Elçi bəyə rəva bildin? Elçi bəyin ətrafı onu satdı sadəcə olaraq, müdafiə eləmədi. Qarşı tərəfdə onun istifasını tələb elədi. İndi Rəhim bəyin şəxsi mövqeydi, hörmətlə yanaşıram, söz demirəm. Amma qəbul eləmirəm. Çünki Əbülfəz Elçi bəy oturduğu yerdə dəli deyildi ki, dura deyək ki, Heydərliyev, sən mənəcəm, gəl mənim yerimə. Boşa düşmədim. Əbülfəz Elçi bəy xalqla oyunu oynayırdı, xalqı doğruyurdu. Elçi bəy ilə getmək istəsəydi Heydəri, 92-ci seçkilərində təşkil edərdilər, yaş yerini götürərdilər, nə edərdilər? Gətirərdilər seçkiyə, xalq səs verəcəkdi. Əbülfəz Elçi bəy, əzizən vətənlər, devriləndə, hələ devrilməmişdən qabaqda, Azərbaycanın hər yerində xalq olaraq, biz bunu xalq olaraq eyibimizi bilməliyik, nöqsanımızı bilməliyik. Heydərə qurban kəsənlər, pul payı göndərənlər, pişvazına gedənlər. Ey, ham 90% millət bu vəziyyətdə idi. Biz bu həqiqətləri xalqı deməliyik ki, xalq anlasın bir şey ki, bu situasiya, üzr istəyirəm Nəsimin bəy, bu situasiyada insan xalq lideri hərəkət eləməlidir. Məni qoymuşsunuz prezident.
Mənim yox, Rəhim Qaziyev, qoyumuzu prezident. Rəhim Qaziyev zəif adamdır, iradəsi zəifdir, nədir, amma xalqın sevəndir, işləməyə cəhd edir, xalq üçün yanır, neynir, amma qəddar deyil, rüşvətxor deyil, oğru deyil, bandit deyil, kəllə ata bilmir, yumruq vura bilmir. Və siz görürsünüz ki, kənada bir dənə bandit, qurban adı bir adam gəldi, oğrunun biri, banditin biri, cinayətkarın biri silahında Rəhim Qaziyev deyir ki, istifa ver. Sən xalq olaraq neynəməlisən? İndi mən güclüyəm deyə mənim yanımda olmalısan. Rəhim Qaziyev zəifdir deyə, cinayətkar deyil deyə, qan tövbə istəmir deyə. Onu dəftə buraxmalısan talibi muduna. Ay millət, xalq olaraq 4 iyunda mən özüm şəxsən başda olmağına hər birimiz məsuliyyətimizi dərk etməliyik. Görürsünüz Rəhimə nə deyir? Rəhimə deyir, mən istifasını demişim, əcəb eləmişəm. Amma orada canı çıxardı, cavab verərdilər də. Görürsünüz, deyir, informasiya verirlər ki, Gəncədə qan töküb 69 nəfər. Bir adam dillənmir. Mən dillənməliyəm. Burada indi mən efirdə bir şey deyirəm. Rəhim bəylə şəxsi danışıqlarda bizim aramızda bu məsələlərlə bağlı hər cür söhbətimiz olub. Amma Rəhim Qaziyevin özü olmadığı yerdə bəzi adamlar ki, onu iddiam edirlər, həmişə demişəm ki, heç birinizin Rəhim Qaziyev iddiam etmək haqqınız yoxdur. Niyə? Rəhim Qaziyev müxalifət idi. Müxalifətin vəzifəsi hakimiyyəti dəyişdirib onun yerinə gəlməkdir. Əcib eləyir. İstifasının haqqıdır, hüququdur. Sən deyə bilməzsən ki, Rəhim Qaziyev, sən nə mənim istifamı tələb eləyirsən? Əcəb eləyirəm. Qusa düşmədim, burada qanunsuz nə var ki? Ne eləmişəm mən? Yeganə qanunsuz olan şey, tank üstündə gələnlərin yanında olmağıdır Rəhim Qaziyevin. Şəxsən mənim fikrim budur. Tank üstündə qanunsuz yolla gələnlərin yanında olmaqdır. Ona o prosesdə iştirakıdır. Rəhim bəy, bəlkə də özü mənə dəfələrini deyib ki, mənim niyyətim şəxsən nə Heydər Əliyevin gəlməsi olub, nə başqa, mən demişəm getsin, yenidən seçki getirilsin, qanun seçki olsun, nəsə tamam. Buyurun Rəhim bəy, nəsə demək istəyirsiniz? Mən qutardım sözümü. Mikrofon bir dəqiqə. Buyurun. Hörmətli Nəsib bəy, birinci, sizin üçün versiyanız var ki, bunu Dəmirəl çağırmışdı. Prezident oturubdu prezident sarayında, bütün rabitələrdə onda. Prezident olan kəs Süleyman Dəmirəllə danışmadan hansı tərəfdənsə gələn sifarişlə gedərdi ora? Yox, yanlış məlumatdır, şübhə heç. Üzr istəyirəm, cavabımı verərsən. Yox, sadəcə mənim özümün mülahizəsidir. Mən dediyim Quran ayəsi zad deyil ki. Vaxtımız azaldı. 14 dəqiqədən sonra avtomatik sonra. Cavab verim Rəhim bəy, vaxtımız azdır. Qoy cavab verim, xahiş edirəm. Birinci, sizin sualınıza cavab olaraq bildirim ki, bir daha deyirəm, o zaman prezident dövlət mühafizə xidmətinin rəisi Sərhan Məsələ Vaqif Axındov. Bütün bu işin içində Dəmirəl də olubdur. Dəmirəl bəli, şəxsən danışıb Dəmirəl dəvət eləyibdir. Qaldı ki, o bir informasiya bunun nəzarətində olubdur. Vaqif Axındovun nəzarətində olubdur. Bu bir. İkinci, Qurban bəyin sualı olur. Mən üzr istəyirəm, sizi burada mən saxlamağa məcburam. Sizin burada yaydığınız dez informasiyada xahiş eləmirəm elə şeylər. Siz deyirsiniz ki, Dəmirəl zəng edib, danışıb, dəvət üstündən bunu haradan verirsiniz bu şeyləri? Bunların mühafizə xidmətinə bildirdiyinə görə, Qurban bəy, deyirsiniz ki, Oktay bəy... Bu şayəni saxlayaq, olmaz. Əgər saxlayırız varsa, telefon səsi qoyun, xalq eşitsin, yoxdursa... Olmaqda telefon səsi yazılmır, deyə Qurban bəy? Ay, bəy, necə yazılmır, deyə Rəhim Qaziyevin güya Moskva ilə bütün yazışmalarını yazıb aramızı, necə yazılmır da nədir? Yalan bir şeydir aramızı. Demirsiniz, bax buradan sizin efirdən xahiş edirəm. Demirsiniz ki, Oktay bəy deyir ki, o yanında olub, kimlər yanında olub? Bəli. Kimlər yanında olub? Efirdən sonra və yaxud sabah nə vaxt vaxtları varsa siz mənə bərabər müzakirə edin. Milli Məclisin hələ materialı xeyli qabaqdadır, vacib yerləri var. Onu mən sabah təqdim eləyəcəyəm. Efirdə yox, efirdən kənar. Nəsimi bəy, efirdən kənar heç də mən istəmirəm. Qulaq alsın, mən efirdən kənar lazım deyil. Hər şey xalqın gözü qarşısında, canlı efirdə. Kim nə deyə desin, öz haqqında nə yarar? Onda Qurban adlarını, onda Oktay bəy adlarını çəksin ki, Elçi bəy, üzr istəyirəm, Elçi bəy təyərənə, kələkə gedəndə, Naxçıvana gedəndə hansı mühafizəçilər yanında olubdur, adlarını çəksin. Ay qardaş, bir dəqiqə icazə ver. Mən burada müraciət edirəm. Oktay bəy də daxil olmaqdan kim olur olsun? Sabah saat 9-da 21:00-da efirdə olacaq. Bu məsələni biz davam edəcəyik. Kimin nə sözü var? Mən linki atıram burada canlı efirə. Azərbaycanda ikinci bir belə televiziya görə bilməyəcəksiniz ki, bizim kimi hərəkət edəsin, Azərfilm ailəsi kimi. Mən linki atıram burada
söhbət pəncərəsində. Deyirəm, kim iti girsin? Gir sözüdür. Əxlaq və qanun çərçivəsində. Nə bilirsən de. Necə ki, Rəhim Qazi bu yaşında dağ kimi dayanıb. Deyir, qardaş, gəlin. Nə sualıma verin. Mən cavab verirəm. Kimin nə informasiyası var? Sabah qoşsun desin. Amma indi nəzərə alaq ki, cəmisi 11 dəqiqə vaxtımız var. Onun 3 dəqiqə Rəhim Qaziyev, Mehman bəy, Etibar bəy yekunlaşdıraq. Buyurun, Rəhim bəy, sizdən başlayaq. Qurban bəy, çox şeyli ittihamlar var. Mən necə dənə? Deyirlər ki, surətin yanında olmuşsan. Xeyr, mən özümün yanında olmuşam. Bir. İkinci, mən yeganə adamam ki, Heydər Əliyev hakimiyyətə gələndən sonra iki vəzifəni bir gündə mənə təhvil edib səsə qoyub. Mən onlarla bir yerdə olsaydım, ona da qatdan ardım ki, möhtərəm dahi müdürük, indi milyardların sahibiydim, siz deyənlər heç mənim vecimə də döydü. Mən özüm olmuşam. Özüm varam, ölənə kimi də özüm olacam. Kim istəyir, dəyimi masaya, mən hazıram. Söz deyirdim, mənə çatmayan informasiyalar olubdu. Qəsdən gizlədilibdi. Mən 11 ay nazir olmuşam. 31 ildə dalımda danışırlar. Öz Allah yıxmasın. Amma biz o qədər də şeyləm. Amma mən bunların heç birindən qaçmıram. Hamı ilə döş-döşə dəyərli masada oturmağa hazıram. Mənim cəzalandırdığım adamlar təbii ki, mənim ünvanıma danışmadılar. Halal olsun. Özə kimi haqsız cəzalandırmışamsa o da desin. Mən bunlar deyicim, mən vətənimi varlığım qədər sevmişəm, sevirəm, ölənə kimi də sevəcəm. Elçi bəyə də heç vaxt onun eləmədiyi, ona yapışmayan bir şey deməmişəm, demərəm də. Mən Elçi bəydən ötürü vaxtında ölümə gedən adam olmuşam. Və Elçi bəylə də oturub üz-üzə danışmışam. İndi məni qulaq asmayıbdı, söyləyib, məni öldürməli döydüm ki, mən də salamat olub çıxıb getmişəm. Mənə atla. Ona görə də, hörmətli Qurban bəy, mən nə Heydər Əliyevin, nə surətin heç kimi yanında olmadım. Surət Hüseynovu öpüb gözünüzdə qoyub hakimiyyətə gətirən nə çıxsınlar? Və mən surəti hakimiyyətə gətirməmişəm Allah xatirinə. Ona görə də mən də demişəm ki, kişi səni yıxırlar. O da deyib ki, məndə olmur. Mən demişəm, belə indi mən sözüm Qurayana ayəsi deyil ki, amma mən səhvlər eləmişəm. O qədər səhvlər eləmişəm, Allahın da olsun. Hələ indiyə kimi bura çıxanların bir kişisi tapılmayıb ki, desin, mən səhv eləmişəm. Birinci, mən səhv eləməsiydim, uduzmazdım. İkinci, mən səhv eləmişəm ki, o dövrdə vətən, millət üçün elə bir hamı vuruşur, məndən kiminsə xoşu gəlməyə bilər. Amma mənim gördüyüm işə ləkə vurmaq. Çünki mən vətən üçün. Axırıncı bir üç dəqiqədə, üç saniyədə deyirəm vəssalam. Mən 76-cı ilin noyabrın 9-unda seçdiyim evdə otururam. 3800 ev paylamışam. Anam Polpadvalda oturur. Orada dünyasını dəyişdi. İşte villada yaşayıb doğulub böyüləndə mən olmuşam. Amma millətin bir qəpinə göz atmamış. Amma mənim ünvanıma deyirlər ki, Rəhim Qazi 25 manata zarçot yazıb. Saatımıza lənət. Ayıb da kişilər. Mənim hindiyə kimi o ev verdiklərimdən uca vəzifədə olan tələbələrindən biri çıxsın, sizin ki, mən neyisi istəmişəm. Almışam, yox. Ona görə də mən səhv eləmişəm. Hörmətli Qurban bəy. Mən o danışanları adam hürənləri çarş mənim indiki təcrübəmin 5% onda olaydı. Bunların hamısını qız qabına soxar. Təbii. Biləməmişim də. Adam anadan olanda indiki yaşda olmur, indi başda olmur axı. Təşəkkür edirəm. Mənə ha vaxt lazım olsa, ha vaxt bir saat dəvət edib gələrəm. Amma hamı ilə də, hər birinə də tək deyil. Dəyərimə masaya oturmağa hazıram faktlarla. Mən riyaziyyatçıyam. Böyük riyaziyyatçılar da döyüləm. Həllini bilmədiyim məsələni daskıya yazıb qızara-qızara tərbaşlıq getmərəm. Çox təşəkkürlər. Sağ olun. Təşəkkürlər. Sizin təmizliyinizi heç kəs şübhə altına almayıb, arada bilməz. Mövzumuz sizin şəxsiyyətiniz və təmizliyiniz deyil. Etibar bəy, Meyman bəy, buyurun. Meyman bəy, mikrofon asın zəhmət olmasa. Mən bu ekranla Rəhim bəy bir neçə dəfə qeyd elədi ki, mən qərəzli mövqe tuturam. Ona etiraz olaraq bildirmək istəyirəm ki, mən ona bugün minnətdaram ki, o məni onda vəzifədən azad elədi. Çünki nə dəmir döyülərək polad olur. Mən onda o gərəgətdə qalsam idi, bugünkü Mehman Səlimov olmazdı. Mən ona minnətdaram. Və Rəhim Qaziyevə bircə dənə irad tuturam. Nəyə? Bilirsiniz, bunun ən böyük səhvi olubdur. Müharibə gedən dövlətdə
orduya heç bir aidiyyəti olmayan adam Müdafiə Nazirliyinə rəhbəri eləyib. Ona görə general məndən qabaq 4 general olubdu. Onların elədiklərini deyin, bəs olsun. Sözü kəsmədim, bir dəqiqə dayanın. Yazıqlar oldu. Ən böyük, mən şəxsən mən öz fikrimi söyləyirəm ki, mən bir kadrovi zabit kimi o işin içində olmuşam, bilirəm və hansı səhvlər eləyibdi ordu quruculuğunda. Nə olubdu, nə eləyibdi, nə biləyim, kimə bu döyüşləri idarə edə bilməzdi. Ona görə orada baba nəzərlisi var idi bunun, nə biləyim, o biriləri var idi, hansı Vahid Musayev, hansılar ki, bəxlər deyir, heç kəs mənə bir şey deyə bilməz, onlar nə elədi, bütün respublika bilir o devirdə. Sadəcə olaraq, bir dənə məsələ var. Bugünkü günü o 4 iyun elə belə olmadı. Elə belə olmadı. Ona hazırlıq gedirdi. Gedirdi və ona gedənlər də yanında oldu. Sadəcə olaraq Heydər Əliyev o boyda güclü siyasətçi idi ki, o bir dəfə qərar verdi. O birisini arxasına vuranlar mənim də vuracaqlar. Ona görə o devirdə bəxlərsiz oxuduqlarınızın hamısını təmizlədi. O güclü siyasətçi idi. Və mən sizə bir dənə də məqamı deyim. O məni dəvət elədi, yanına çağırdı prezident aparatında. O məni oradan çıxanda. Dedi ki, sən bu sözü deyibsən ki, 10 günə məsələni həll eləyəcəksən. Nəyə və nətər? Mən onda dedim ki, gedərəlik, onun yanında olan əskərlərin 90% mən hazırladığım əskərləri. Onlar mənə qarşı silah çevirməyəcəkdi və mən o məsələni həll eləyəcəkdim. Sadəcə olaraq mənə rəsmi vəzifə olsuydu. Onda gülə-gülə bir söz dedi. Dedi ki, yaxşı, yaxşı, bu da talihdir, yaxşı ki, elə olmadı. Və məni göndərdi təkrar Füzuliyə, Füzulidən xanlara, Murova, orada mən təyin elədi və sonra nəticə göstərdi. Bu Heydər Əliyevin böyük ustalığı idi. Təşəkkürlər. Onu qəbul eləməlidir hamı. Təşəkkürlər Mehmun bəy, çox sağ olun, minnətdarım sizə. Son söz, buyurun, Etibar Qarif, şair qardaşımız. Buyurun. Hörmətli Qurban bəy, hörmətli dostlar, 4 iyun hadisələri Azərbaycan xalqının bütövlükdə bir dərdi, necə deyərlər, yarasıdır. Onu hər bir vətəndaş, mən də bir vətəndaş üçün bugün burada iştirak elədim. Amma Rəhim bəy mənlə niyə indir, başa düşmədim. Mən deyir, Şəbülfəziyyə Sibəyin üzünü görmədən, nə bilim, gəncə hadisələrindən xəbəri olmadan, mən Məmməd Əmin Rəsulzadənin üzünü görmədən sevə bilmərəm mi? Elə necə deyərlər, argumentləri zəif şeyləri hücuna gətirmək lazım deyil. Mən Əbül Fəziyyə Sibəyin üzünü də görmüşəm, fəaliyyətini də bilirəm, araşdırmam da var. Yəni, Rəhim bəyin özümlə şəxsən oturmuşuq, bu haqda xeyri söhbətlərimiz olur. Yəni, mən Əbül Fəziyyə Sibəyin, belə deyək, bir zamanlar Əbül Fəziyyə Sibəy komandasında olub sonra ayrılan adamların hamısından demək olar ki, söhbət eləmişəm. Və argumentlərinin zəif olduğunu görmüşəm. Çünki onların hamısı mən deyib, amma Əbül Fəziyyə Sibəy Azərbaycan deyib. Yəni, Əbül Fəziyyə Sibəyin zəifliyi də bəlkə budur. Yəni, Azərbaycan xalqını qorumaq üçün öz küçüsünü qurban verir. Bunu dərs eləmək, başa düşmək üçün gələk öz, necə deyək, mən ifadəsini biraz, yəni, arxa plana keçirəsəm. Mənim fikrim bu qədər. Hər kəs bu haqda düşünsün, yəni, biraz ittiham eləmək, Əbül Fəziyyə Sibəyə zəif prezident demək məncə haqsızlıqdır. Tarixdə elə məğlubiyyətlər var ki, onu o tarixə qələbə kimi düşür. Yəni, Şeyx Şamil mübarizəsi var, sonra Babək deyək mübarizəsi var. Yəni, bunların hamısı məğlubiyyət deyil bizim üçün. Əbül Fəziyyə Sibəy də o tarixdir ki, məğlub olmayıb.
ölkəsində, yəni başçısı olduğu dövlətdə qardaş qırığına yol verməyib yəni. Və həm də öz mətbəxini bilir. Milli Məclisdə oturan o mətbəx göstərir ki, Əbülfəzil Tibet düz addım atır. Bu Milli Məclislə heç nəyə qərar vermək olmazdı. Kənara çəkilmək lazım idi. Və Əbülfəzil Tibet kələkidən qayıtdı. Mübarizəyə qayıtdı yəni, mübarizə apardı. Sadəcə taleyin işi idi, ömür vəfa eləmədi. Allah rəhmət eləsin, ölənlərə, şəhidlərimizə rəhmət eləsin. Siz də var olun ki, bizə belə şərait yaratdınız. Təşəkkür edirəm hər kəsə. Çox sağ olun, mən hər birinizə təşəkkür edirəm, minnətdaram qonaqlara. Çox sağ olun, var olun. Əslən vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Hər birinizə mən minnətdaram, Azərbaycan Fədim ailəsinin üzvlərinə, bütün tamaşaçılarımıza ki, 3 saata yaxın vaxtınızı bizim üçün ayırmışsınız. Səbirlə dinləyirsiniz. Nöqsanlarımız olduysa üzrlü sayın, bağışlayın, haqqınızı halal eləyin. Bizim müzakirələr ayrı adamları müzakirəyə çıxarmaq deyil. Məqsədimiz o deyil, anazi adamları. Dördüyünə bir hadisə baş verib. Qanunu dövlət çevirib, demə, hakimiyyət devrilib. Və onun nəticəsində bu bir xalq, 10 milyon xalq 30 il zülüm çəkir. Bunun səbəbini bir tapmalıyıq. Xalq olaraq harada səhv bıraxdıq? Bu suala əziz vətənlər hər birinin cavab atırmağa çalışın. Sabah inşallah bu mümkün planı biz sizə təqdim edəcəyik və indi müraciət edirəm. Kimin bu barədə məlumatı var? Sabah canlı olaraq qoşum sözünü deyə bilər. Gizən xeyrə qalsın, Allah mənd olun. Sağ olun, sabah saat 21:00-da görüşmək ümidi ilə sağlıqla qalın.